Müdafiə Nazirliyi bildirir ki, erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini ümumilikdə 38 dəfə pozub. Müdafiə Nazirliyin mətbuat xidmətindən məlumata görə, Tərtər rayonunun Çiləbürd, Ağdam rayonunun Sarıcalı, Xocavənd rayonunun Kurapatkina, Füzuli rayonunun Qaraxanbəyli, Qorqan, Aşağı Seyid Əhmədli, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında, həmçinin Göranboy, Xocavənd, Füzuli və Cəbrayıl rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən silahlı qüvvələrimizin mövqeləri atəşə tutulub.